10 günə yaxın müddətdir bağlı olan Bakı-Sumqayıt yolu insanların birliyi nəticəsində açılıb. Belə ki, qəzəbli şəhər sakinləri avtomobillərindən enərək Bakı-Sumqayıt yolunu bağlayan beton sədləri və traktoru aşırıblar. Görüntüləri şərhsiz təqdim edirik. Bakı-Sumqayıt yolu idi. Yolu bağlamışdılar və camaat həm traktoru, gördüyünüz o traktoru, eləcə də bax bu betonları ataraq yolu açdılar. Bu da xalqın gücü və birliyi. Necə deyərlər, el bir olsa bax bu betonu oynadar yerindən, həm də o traktoru. Emil, yolu bağlamışdılar Xırdalan dairəsində. Maşınları buraxmırdılar şəhərə. Cəmaat həm bax bu traktoru götürdülər, aradan qaldırdılar. Yolu bağlamışlar. Atdılar qırağa və bu betonları, beton sərtləri. Heç bir polis, heç nədə müdaxilə eləmədi. Əhsən cəmaata, əhsən. Ha, belə olmaq lazımdır. Cəmaat şəhərə evinə gedə bilmir və yolu bağlayıblar ki, olmaz. Heç bir əsas olmaz. Və cəmaatın birliyi nəticəsində bu betonu bax götürdülər. Hətta çatdıra bilmədim yol işçilərini belə. Yəni, cəmaat bir əl də qaldırdı. Belə. Gecəniz xeyrə. Əziz sağ olun.